Rafiq Əyyuboğlu Hüseynov 1946-cı il avqustun 4-də Şuşada anadan olub. Sonradan ailəsi ilə birgə Bakıya köçüb. Atasını çox erkən yaşda itirib. Anası müharibə illərində hakim işləyib. Həyat yoldaşı dünyasını dəyişəndən sonra pedagoji fəaliyyəti ilə çörək qazanıb, övladlarını saxlayırmış. Rafiqi işləməyə qoymayıb ki, nə qədər sağam siz oxuyacaqsınız. Ceyhun Mirzəyev ilə bir sinifdə oxuyublar. Onu Ceyhun Mirzəyev ilə birgə Ögey ana filminə dəvət ediblər. Ancaq atası icazə vermədiyi üçün Rafiq filmdə iştirak edə bilməyib. 5-ci sinifə qədər əlaçı, sonra ortaba oxuyan Rafiq tar məktəbinə də gedib. Televiziyaya ilk dəfə musiqi məktəbi şagirdlərinin konsertində tarzən kimi çıxıb. Cəhargah çaldığı yerdə tarın sarı simi qırılıb. Rafiq Hüseynov o hadisə haqqında belə deyir. Orada vəziyyətdən çıxdım, amma heç ağlıma da gəlməzdi ki, bu bir işarədir. Sonradan ekran taliyimdə çox qırılacaq sarı simlər dəfələrlə təkrar olunacaqdı. Məktəbi qurtarandan sonra tarı atır. Anası kimi hüquqşünas olmaq qərarına gəlir. Təhsili əskərlikdən sonraya qalan Rafiq əskərliyə qədər işləmək üçün yer axtarmağa başlayır. Bacısı Rəfiqə televiziyada çalışırmış. Onun köməyi ilə Azərbaycan televiziyasına gəlir. Yalandan televiziyaya vurğun olduğunu bildirir. Nə iş versəniz, işləyəcəm deyir və onu işıqçı işinə götürürlər. 2 il AzTV-də işıqçı kimi çalışır. Diktorlar müsabiqəsi keçiriləndə proqram direktoru Tofiq Axundovun təklifi ilə o da müsabiqədə iştirak edir. Rus məktəbini bitirdiyindən Azərbaycanca səlis danışa bilmir. Ona görə də özünə inamsız olur, müsabiqədən keçmir. İkinci müsabiqə 1 il sonra olur. Bu dəfə uğur qazanır və sınav müddətində işə götürülür. Rafiq Hüseynov 1966-cı ilin dekabrında ilk dəfə diktor kimi efirə çıxır. İlk efir günündə həyəcandan çaşıb mətni o dərəcədə pis oxuyur ki, o zaman televiziyaya ciddi nəzarət edən mərkəzi komitədən zəng edib deyirlər ki, bu kimdir işə götürmüşsünüz, onu oradan rədd edin. Rafiq Hüseynovu o zaman AzTV-nin sədr mavini işləyən mərhum şair Nəbi Xəzri xilas edir və deyir ki, bu oğlanın gələcəyi var. Mərkəzi komitədən verilən o göstərişdən sonra 7 ay efirə buraxılmayan gənc Rafiq ümidsizliyə qapılmır. Əksinə, öz üzərində işləyərək yenidən etimad qazanır. Fəaliyyəti dövründə Moskvanın ali dərəcəli diktoru səviyyəsinə kimi yüksələn Rafiq Hüseynov bir müddət AzTV-nin sədr mavini vəzifəsində də çalışmağa nail olur. Ömrünün çox hissəsini televiziyaya həsr edən Rafiq Hüseynovun həyatında ağrılı günlər çox olub. Bir övladını vaxtsız və faciəvi şəkildə itirib, ailəsi dağılıb, sonra yenidən evlənib, yenidən ayrılıb, uzun illər çalışdığı AzTV-dən uzaqlaşdırılıb. Rafiq Hüseynov 4 dəfə ailə qurub. Özünün etirafına görə hələ neçə dəfə başqa xanımlarla da eşq macəraları yaşayıb. Haqqında səsləndirilən arvadbaz ifadəsinə də gülümsəməklə cavab verən Rafiq Hüseynov müsahibələrinin birində deyir. Mənim sevgililərim çox olub. Onlardan bəziləri ömürlü yadımda qalacaq, sirr olaraq yaşayacaq. Sevmişəm, aşıq olmuşam, burada nə var ki? Bu məhəbbətdir, hər kəsin başına gələ bilər və gəlir də. Sevgi tükənəndən sonra münasibətləri uzatmağa dəyməz. Mən heç bir qadının qəlbini qırmamışam, xanımlara hörmətlə yanaşmışam. Anlaşıb ayrılmışıq. Mən boşanmaqla o qadınlara da şans verirdim ki, gələcəkdə öz həyatını qura bilsinlər. Hamısı ilə indi də dostam, aramızda heç bir narazılıq yoxdur. İşıqçı işlədiyi dövrdə diktor Roza Tağıyeva ilə tanış olur. Aralarında isti münasibət yaranır və onlar ailə qururlar. Bir-birlərini sevib ailə qursalar da övlad acısı yaşayıb ayrılırlar. Bu dəhşətli hadisə 1984-cü ildə baş verib. Qatil onların övladı, Azərbaycan Dövlət Universitetinin Tarix Fakültəsinin tələbəsi Rövşəni doğruyub qətlə yetirir. Meytin qalıqlarını isə çamadana yığır. Çətinliklə də olsa bu cinayətin üstü açılır. Qatil yaxalanır və ona güllələnmə hökmü kəsilir. Məlumatlara görə qatil güllələnmə hökmünün icrasına dək Bayıl həbsxanasındakı 5-ci korpusun 129-cu kamerasında saxlanırmış. Həmin müddətdə həbsxanada vərəm xəstəliyinin ağır formasına tutulan cinayətkarın taliyə üzünə gülür. Məhkəmə onun işinə yenidən baxıb ölüm hökmünü 20 illik cəza müddəti ilə əvəzləyir. Müsahibələrinin birində mənə bu haqda danışmaq olduqca ağırdır deyir.
oğlumun yanımda olmasını istərdim. Müqəddəs kitablarda yazılıb ki, ölüm müvəqqəti ayrılıqdır. Mən hesab edirəm ki, bu həqiqətdir və biz nə vaxtsa bir yerdə olacağıq. Rafiq Hüseynovun 4-cü evliliyi Səbinə adlı tələbəsi ilə olub. Səbinə xanım diksiya dərsləri almaq üçün Rafiq Hüseynova müraciət edir. Aralarındakı müəllim-tələbə ünsiyyəti bir müddət sonra sevgiyə çevrilir. Özündən 30 yaş cavan tələbəsinə aşiq olan müəllimindən evliliyi təklifi alanda Səbinə xanımın ailəsi buna qarşı çıxır. Amma ailəsinin, qohumlarının etirazlarına baxmayaraq Səbinə xanım Rafiq Hüseynovla evliliyə razı olur. Tale 55 yaşı olanda Rafiq Hüseynova bir qız övladı nəsib edir. 1990-cı ildən öz xahişi ilə televiziyadan ayrılan Rafiq müəllim bu addımını ölkədə gedən siyasi proseslərə qoşulmaq istəməməsi ilə, televiziyadan yayılan yalan xəbərləri oxumaqdan qaçması ilə bağlayır. Beləcə 15 il sevdiyi işindən ayrı qalmalı olur. Onun AzTV-yə qayıdışı 15 il sonra rəhbərliyin təklifi ilə baş tutur. Rafiq Hüseynov yenidən AzTV-də aparıcılar üzrə bədii rəhbər kimi işə başlayır. Əfsanəvi diktor 26 oktyabr 2017-ci ildə Almaniyanın Düsseldorf şəhərində dünyasını dəyişir. Yasamal qəbristanlığında dəfn olunur.